Salam, sizləri xoş gördük. İdeal Kupon kanalına xoş gəldiniz. Bu kanalda əsas məqsədimiz gündəlik olan oyunlar haqqında fikrimizi bildirməkdir. Mərc edib eləmək isə bu artıq sizin öz fikrinizdir. Bu gün mən sizə 5 oyun təqdim edəcəm. Keçək oyunlarımıza. Birinci oyun bizim saatla 21:00-da başlayır. Antalyaspor Trabzonspor oyunudur. Bu oyunda mənim düşüncəm Trabzonspor 2-1 və yaxud da ki oyunun 1-1 qalacağıdır. Yəni Trabzonspor uduzmaz. 1x plus 1.5 üst dəyərləndirə bilərsiniz. Keçək ikinci oyunumuza. İkinci oyunumuz Almanya Alt Liqası 2-ci liqadan Magdeburg Hannover oyunu var. Bu alt liqa əsasən qol-qollu, bol-bol qol olan bir liqadır. Düşüncəm bu oyunda qol-qol olacağıdır. İstəyənlər 2.5 üstə götürə bilər. Oyunun məncə 1-1-də qalmayacaq. Daha çox qol da izləyə bilərik. Mənim əsas fikrim isə bu oyunun qol-qoldur. Keçək üçüncü qarşılaşmaya. Üçüncü qarşılaşma Almanya Bundesliqasındandır. Köln-Wolfsburg oyunudur. İki klub da eyni tipli klubdur, bir-birinə yaxın olan klublardır. Son dövrlərdə ikisinin işi o qədər yaxşı getmir. Düşüncəm budur ki, ikisi də xal qoparmağa çalışsaq bir-birindən və qol-qol gələcək. Fikrim bu oyunun əsas qol-qoldur. İstəyənlər 2.5 üstə yoxlaya bilər. Mənə görə bu oyunun qol-qolu daha risksizdir, çünki oyun 1-1-də qala bilər. Keçək növbəti 4-cü qarşılaşmamız Fransa Liqi 1-dən Lens Le Havre oyunudur. Lens çempionluğa oynamaq istəyir və 2 xal geridədir. Liderdən, PSG-dən. Düşüncəm odur ki, bu oyunda Lens qələbə qazanar. Daha əmsalı artırmaq istəyənlər varsa 1 plus 1.5 üstə yoxlaya bilərlər. Amma mənim əsas fikrim sadə qələbəsidir. Keçək sonuncu qarşılaşmaya. Bu İtaliya A seriyasının Lazio Genoa oyunudur. İki klub da son dövrlərdə oyununu artırıb, əsas da Genoa. Bu oyunda mənim əsas fikrim oyunda 1.5 üst, yəni 2 dənə top olmasıdır. İstəyənlər qol-qol da yoxlaya bilər. 1-1 və yaxud da ki 2-1 var bu oyunun. İstəyənlər əlbəttə qol-qolunda. Mənim əsas fikrim 1.5 üstdür bu oyundan bağlı. Bugünlük oyunlarımız bu qədər idi. Dəyərləndirənlərə təşəkkür edirəm.